İbn Mibrad Əl-Həmbəli rahiməhullah təlif etdiyi Muğni Zəvül Əfhəm kitabında dedi: heç bir adama dört imamdan hər hansı birinin şanını azaltması və onun məzhəbini məzəmmət etməsi icazəli deyil. Onlardan birinin məzhəbinə tabi olan insanın batil üzərə olduğu deyilməz. Ha belə, ona tabi olan şəxs buna görə cəzalanmaz. Müçtəhidin isə dört məzhəbə, yəni onlardan hər hansı birinə müxalif olması icazəlidir. Bir məzhəbə bağlanan kimsənin onun rüsxətlərini və əzimətlərini götürməsi gərəkdir. İnsanın hər məzhəbdən rüxsətləri, yəni ona asan gələcək, yaxud onun nəfsinə xoş gələcək şeyləri axtarması isə icazəli deyil. Həmçinin məzhəbə bağlanan kimsənin də ona müxalif olması icazəli deyil. İmam İbn Qunduz Əl-Həmbəli rahiməhullah dedi: əgər bir alim digər adamın sözünü hekayət edərkən ona müxalif olmursa, bu halda üstün olan həmin alimin də o görüşdə olmasıdır. Əllamə Məri İbn Yusuf Əl-Kərmi Əl-Həmbəli, Allah ondan razı olsun, dedi: cümhur alimlərinin görüşünə görə içtihad əhliyyətinə sahib olmayan birisinin, istər o alim olsun, istərsə də alim olmasın, müctəhid olan imamlardan birinə təqlid etməsi vacibdir.